Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru müavini Sergey Karalyovun oğlu və qızı Boris və Anastasiya 2014-cü ildən Böyük Britaniya və İsveçrədə məktəblərdə təhsil alırlar. Bu barədə The Kyiv Independent saytı məlumat yayıb. Jurnalistlərin məlumatına görə Karalyovun hər iki övladı Londondakı Harrow School internat məktəbində ingilis dilini öyrənib. Hazırda bu məktəbdə bir kursun qiyməti 5-15 min funt sterlinq arasındadır. Sayt həmçinin İsveçrədəki Tesis Amerikan məktəbinin saytında Karalyovun kızının fotoşəkillərini tapıb. Anastasiya 2016 və 2018-ci illərdə yay proqramları üçün oraya gedib. Yay proqramının qiyməti hazırda 8 min İsveçrə frankı təşkil edir. Sergey Karalyov Federal Təhlükəsizlik Xidməti sistemində ən perspektivli kadrlardan biridir. Hətta FTX-da onu direktor vəzifəsinə mümkün namizəd olaraq görürlər. General Karalyov və onun yaxınlarının bahalı avtomobillərə sahib olduğu ortaya çıxıb. 2021-ci ildə Sergey Karalyovun Porsche Cayenne, onun Sankt-Peterburglu qohumu Tatyana Karalyovanın isə Porsche Panamera və Mercedes-Benz G-Class, oğlu Boris'in Mercedes-Benz AMG G63 və Lexus LX avtomobilləri olduğu aşkarlanıb. Artıq 23 yaşında Boris Karalyov da JTR Group biznes təyyarələri ilə ölkəni gəzib. O, həmçinin Moskva yaxınlığındakı Lisnaya Buxta kəndində kotecə və 190 kvadratmetr sahəsi olan bir mənzilə sahib olub. Bundan başqa Karalyovların Moskvanın mərkəzindəki nüfuzlu Domna Kompozitorskoy yaşayış kompleksində 1 milyon ABŞ dollarına satılan evi var.